Qalibov rubrikamızın iştirakçısı var artıq və o Şəkidən Miladzenin konsertinə gəlmək istəyir. Az sonra biləcəyik o, gələ biləcək yoxsa yox. Sabahınız xeyir olsun. Hörmətli Şəkidən olan izləyicimiz Rəfail bəy. Necəsiz? Rəfail bəy, eşidirsinizmi bizi? Bəli, bəli, mən sizi eşidirəm. Necə dəfə olur yəni? Biraz yüksək səslə danışın ki, biz də sizi eşidək. Sabahınız xeyir olsun. Alo. Mən sizi eşidirəm, buyurun. Şəkidə hava necədir? Hava yaxşıdır. Elə Bakıdakı kimidir. Payız günəşidir. Payız günəşi hər kənddə yaxşı isitmir. Ancaq ümumən müsbət təsiri var. Çox gözəl. Siz yəqin ki, Valeri Miladzinin köhnə pərəstişkarlarındansınız. Bəli, bəli, doğru. Hansı mahnılarını xatırlayırsınız onun? Alo. Deyirəm, hansı mahnılarını xatırlayırsınız? Valla, onun çox mahnısını. Mən sənə necə deyim, indi... İndi yadınıza düşmür, yaxşı. Viagra qrupu ilə xeyli mahnısı var bir yerdə, o qoyuldu. Viagra qrupunda yaradıcısı elə onun qardaşıdır, Konstantin Miladzi. Rabirif Sokoçiş, Tolka Astavlyuboy. Yəni, çox maraqlı, yəni, repertuarı da genişdir. Valla, seçim də eləmək çox gəlir. Yaxşı, elə genişdirsə, onda o zaman keçək onun maraqlı bir repertuarında olan mahnıya. Mən indi o sualı sizə verəcəm. Bəli. Amma ondan əvvəl birinci sualı düzgün cavablandıraq. Biz birinci sualı əfsanəvi Queen qrupu ilə bağlı vermişdik. Queen qrupunun məşhur solistinin adı nədir? Freddie Mercury, yəni Fərrux Bulçarada, yəni Zənzibardanadan olub 1946-cı ildə. Aydındır, bu kifayət edir, bu hərəkə kifayət edir. Mən indi Valeri Miladzinin neçənci ildə harada doğulacağını soruşmuram. Amma sizdən belə bir sual soruşacaq cavabını. Valeri Miladzinin, onun yeri gəlmişkin ilk mahnılarından biridir. Musiqi ruhunu, ümumiyyətlə, ruhunu narahat edən alət hansıdır musiqi aləti? Onun mahnısında da var. Qardaşı Kostya vasitəsi ilə gəlib, o fortepiano bəstəkərdə Kostya Miladzi. Konstantin Miladzinin piyanoda bəstələri bu aydındır. Amma məhz onun bəstələdiyi bir mahnı var ki, qardaşı üçün, Valeri üçün. Miladzinin bir mahnısında özəkini tapıb. Məhz bu aləti xüsusi vurğuluyur. Hansı alətdir? Где же ты, любовь моя? Где же ты, любовь моя? Sonu təxminən belə idi. Orada bir alətdən söhbət gedir. Mən onu imitasiya etsəm, siz dərhal biləcəksiniz. Hansı musiqi alətidir? Bir əl qalxır və bir əl də burada. Skripka, yox, skripka. Hansı simli alət ola bilər? Orada deyir, не тревож, не душу. İyi alətin adı. Yəni, mənim... Gitara olar da. Ya gitara yox, gitara yox. Bir şansı verəcəm. Piano deyil, gitara deyil. Məşhur simli alətdir. O simli alətdə vaxtı ilə Paganini-də böyük əsərlər ifa edərdi. Gəl belə deyək, çiyin üzərində dayandı o alət. Paganini skripaçdı, skripkada olub. Skripka özü də ifa edə bilir. Artıq şərhə ehtiyac yoxdur. Siz artıq düzgün cavabı tapdınız. Mən sizi təbrik edirəm. Rafael bəy, biz çox istəyirdik ki, siz Şəkidən Bakıya gələsiniz. Rafael bəy, aynı ilişkidir konsert. Həftənin bazar günü. Siz isə Şəkidəsiniz. İndi gələcəksiniz Bakıya, baxacaqsınız konsertə? Gələcəyim, əlbəttə ki. Mən üzr istəyirəm, haçan dediniz, gəlim. Ürəyiniz nə vaxt istəyir? Gəlirsiniz Bakıdan biletlər. Biz sizə əlbəttə bir elektron formada göndərəcəyik bileti. Amma 20 noyabr tarixində... Konsert 20 noyabrda baş tutacaq. Bazar gündə olacaq saat 8-də. Yaxşı? Aydın. Təşəkkür edirəm. Sağ olun. Amma televiziyamızda olmayacaq ha konsert. Bakı Kongres Mərkəzində olacaq. Çox sağ ol. Təşəkkürlər.